Tamam, özünüzü təqdim edin. Mən Nigar Mavulov, Mahalim Təpə tərəfindən, bizim ailəmiz, qonşular hamısı 2017-ci ilin iyunun 1-də bu ev, bu layihə ilə müqavilə bağlayıb çıxmışıq. Daha sonra biz çıxandan sonra tikinti başlayanda müqaviləni dəyişdilər. Daha doğrusu layihəni dəyişdilər. 2 dənə 18 mərtəbəli binat burada tikdilər. Əvvəlki vəziyyət necə idi? Əvvəlki vəziyyəti, layihə. Əvvəlki layihə buydu. Biz bununla baxın, düz müqavilə də burdadır. Yanlış qoymuşsun. Müqavilə də burdadır. Yəni hamısı bizdə sənədlə, sübutla. Əvvəlki bu layihədə neçə mənzil var? Xəbəriniz olmuyor? Xeyr, bizdə burada 2-ci mərtəbədə, yəni yazılıb müqavilədə veriləcək C blokunda. Daha sonra dəyişilib. İndi isə 6 ildir. Neçənci ilə bağlanıb müqavilə? 2017-ci ilin iyunun 1-də. Artıq 7-ci ilə keçib 6 ildir ki, buradan bizə heç bir sənət vermirlər. Bizim deyilənlərə görə ki, bunu burada olan bütün mənzilləri satıblar. Nə bizə kompensasiya verirlər, nə bizə ev verirlər, nə sənət verirlər. Keçən dəfə ki, mitinqdən sonra bizə dedilər ki, gedin hara istəyirsiniz, şikayət eləyin. Biz heç kimdən qorxmuruq, biz heç kimdən çəkinmirik, biz beləyik. Biz də ona görə çıxmışıq Nazirlər Kabinetinin qabağına. Niyə Nazirlər Kabinetinin qarşısına? Çünki 2016-cı ildə Nazirlər Kabinetinin qərarı ilə, 86 saylı qərarı ilə biz sərəncam imzalayıb ki, bəs qəzalı mənzillər sökülsün, yerinə yeni mənzillər tikilsin. Ondan sonra biz çıxdıq 2017-ci ildə, daha sonra 2019-cu ildə 86 saylı qərar ləğv olundu və yerinə 482 saylı qərar çıxartdılar. Bu qərara da mahal MTK riayət eləmir. Yəni, əvəzləşmə üsulu ilə bizə ev vermirlər orada. Nə pul verirlər, belə deyim, kompensasiya, nə də ki, bizə oradan ev verirlər. Sizin evlər hansı ünvanda idi? Onu... Xanlar küçəsi 57, Xanlar küçəsində idi, 57, 55, o sırada. ATS-in arxasındakı o tez etiklənin. Mən bir sual verim. Sizə müqavilə bağlandı. O müqavilədə, çünki siz yaşadığınız evin yerində yenidən yeni tikilir və sizə ev verilir. Buna yer dəyişmə deyilir də. Amma əvəzləşmə. Bəs müqavilədə necə yazılıb? Müqavilədə yazılıb ki, yəni həmin bir əvəzləşmə üsulundan veriləcək, amma verilmir. Çünki layihə dəyişilib deyə, başqa binadır. Orada biz heç bir sakin bilmir ki, hansı ev onundur. Plus da biz 4 ay ərzində, 4 ay bundan qabaq biz çıxmışdıq belə aksiyaya. Ondan sonra biz rəsmi şəkildə rəsmi qurumlara müraciət eləmişik. Prezident aparatına müraciət eləmişik, qonşular şəklində. Mehriban xanıma müraciət eləmişik rəsmi şəkildə. İcra hakimiyyətinə müraciət eləmişik. Onlar hamısı yönləndiriblər icra hakimiyyətinə. Biz getdik icra hakimiyyətli qonşularla, bizi belə fayda qarşıladılar. Dedilər ki, gedin verin məhkəməyə. Heç bizi dinləmədilər ki, nədir, nə deyil. Biz çıxanda icra hakimiyyətinə, ədalət müəllim, orada ədalət var. Gəldi, dedi ki, bəs narahat olmayın, bura prezidentin layihəsidir. Yəni, sizə burada mütləq ev veriləcəkdir, yəni bu dövlət layihəsidir. İndi bəs nə oldu? Dəyişildi yəni bu layihə, dövlət deyil, biz indi gedə dövləti məhkəməyə verək, Nazirlər Kabinetinin qərarını məhkəməyə verək. Yəni bizə bu qərarla çıxmışıq, sən də Nazirlər Kabineti istəyirik ki, bizi qəbul eləsin, bu məsələ ilə yaxından maraqlansın, daha bir ay sonra gəlin, iki ay sonra gəlin, bu cür şəkildə deyil. 7-ci ildir də biz kirada qaldıq. Mən bir də sual verməyəm. Mahal MTK rəsmlərindən, yəni sizə son olaraq nə deyirlər? Köçünə, bizə görsədirlər evi, amma orada vermirlər, heç kimə sənət vermirlər. Bizim kvadratlar onun evlər tükürlər. Demirlər də, yəni zəng edirin, telefonları götürmürlər. Zəng çatmır. Yəni, vaxtı 4 aydır ki, belə uzadırlar da. Yəni, heç bir rəsmi şəkildə bizə sənət əlimizə təqdim olunmur. Siz neçə ildir bax o ərazidə yaşayırsınız? Mən o ərazidə 16 il yaşadım. 16 ildən sonra da 20 ildir keçib də mən o orada 16 il yaşamışam. 7-ci ilə keçib də başqa kirada yaşayıram. Ümumiyyətlə sizin o evlər istismara yararlı idi. Bəli, o qədər gözəl evlər idi ki, ora möhkəm tikili evlər. Zəlzələ vaxtı deyirlər ki, o evi vaxtıdır. Bina evi idi. Amerikan evləri olur. Bina evi deyil, hökumət evi idi. Hökumət evi. Sonra həyət evləri var idi orada əlavədə, orada var idi. Amma evlərdən çox da razı idi. Bizim evdə bir dənə çatmaq da yox idi, heç nə yox idi. Bizə gəldilər, buldozer rəis aldılar. Bizim hələ razılığımız olmadan bizə şəkillərimiz var, videolarımız var. Həyətimizi ağacda, həyəti nə günə qoydular. Ağacları, bütün həyəti qarcadılar. İşıqları söndürdülər. Qaldır əlatsız, bizi o cür çıxardıblar oradan. Biz o cür çıxmışıq. Pilot layihələrdə icra hakimiyyətindən nümayəndə gəldi ki, siz arxayın olun. Gördü ki, cəmaat narazılıq edir də. Dedi, arxayın olun, ədalət müəllim. Siz orada ev alacaqsınız, sakitcə çıxır gedin. Narahat olmayın. Biz açımca, indi nazirlər gedirik ora icra hakim. Deyir ki, gedin verin məhkəməyə. 7 ildir mən kirada qalıram. İndi bundan sonra da mən məhkəmələrdə sürünüm. Mən gedib nazirə kabinetin məhkəməyə verim ki, sən ümumiyyətlə
qərarla çıxmışam orada. Sizi məhkəmələrə yönləndirən aidiyyət qurum hansıdır? İcra hakimiyyəti. İcra hakimiyyəti onlardan biridir, biridir. Çünki bizim orada binada getmişim hal oradan injener var. Qayıdıb dedi ki, mən dedim bizə ev göstər. Dedi ki, bura evlərin əksər yuxarıyaca icra hakimiyyətindir. Bunlar bir iş deyirlər. Bunların hamısı bölüblər o evləri. Bizə ev vermirlər orada. Pulumuzu biz bu qədər adam küçədə qalır. Mən hələ ailəmin çoxsun gəlir. 12 baş ailə bizdədir. Məsələn tək məndə. Hamı indi tək-tək gəlir. İş adamları, cəmaət işlədi. Mənim yoldaşım işlədi, gələnmədi bilir. Neyniyək biz bəs? Bəs neyniyək? Dərdimizi kimə deyək? Biz hökumətimizə dərdimizi gəlmişik deyək. Prezidentimizə gəlmişik dərdimizi deyək. Bizim səsimizi eşitsin prezidentimiz. Mehriban xanım bizim səsimizi eşitsin. Bunlar sizin adınızdan istifadə edirlər. Ay prezidentim, ay Mehriban xanım. Bunlar deyir bizim arxamız onlardır. Siz heç nə eləyə bilməyəcəksiniz. Hara gedirsiniz? Bax hamıya deyiblər bu sözü. Bax Qurana and olsun. Hamıya deyiblər bu sözü. Müqaviləyə görə 3 illik idi. Yəni kirayə haqqları indi ödənməsi davam edirmi? Ya verir, verir. Yox, mən yalan danışmayacağam. Bəzilərinə verirlər, düzdür, mənə verirlər. Mən yalan deyə bilmərəm. Verirlər bizə. Çünki mən 3 aliyəm, 3 dənə aliyəm. Çox yəni mən əlavə öz adren bir dənə evdə oğlum ofisi tutub özü verir cibindən. Təsəvvür bizə 25 mindən çox keçib, ziyana da veriblər bizə. Mən 3 dənə ailəni 12 nəfər bir evdə necə gedim o 500 manatda saxlayım? İndi hamı biz deyir də bu. Ola bilər ki, siz məsələn orada ev əvəzinə kompensasiyanı istəyirsiniz ki, mənim pulum demişik, demişik, deyir kompensasiya sözün gətirməyin bizə. Biz sizə pul verməyəcəyik. Oturun, gözləyin. Evi remont edərik. Evi remont etsə mənə müqavilə ver də. Mən təzə müqavilə ver ki, mən bilirəm sən remont et. Sənəd vermirsən, bir şey vermirsən. Heç nə vermir bizə. Nəyə dərdimizi kimə deyək biz? Mən xahiş edirəm. Nazirlər Kabinetindən xahiş edirəm. Eşidin bizi, sizin qərarınla çıxardıblar biz oradan. Sizin qərarınızla biz biz ona gəlsiz gedib məhkəməyə vermirik ki, biz hökuməti gedib məhkəməyə verək. Belə şey olmaz axı. Bu işə baxılsın, xahiş edirəm. Mən belə qoymayacağam bu işi. Mən öləcəm, mən evsiz qoymayacağam 12 nəfər uşağımı. Nəvələrim hamısı gəlib buradadır. Bəsdirin də. Bu Elvin Rəhimov kimdir ki? Siz bundan qorxu Adil Adil oğlu. Kimdir ki? Bu bizə belə danışır. Tamam. Deyir ki, gedin kimə deyir. Hamı ilə məzələn. Bir kim gedir, hamısı verir. Ona ev vermiş. Ya, buna ev verənə gəl ki, bizə ev vermir baba. Hamı ağladı. Elvin Rəhimov orada icraçıdır. O deyir ki, mən ağıyam, məndən də böyüklər var burada. Yəni siz bu işə girəb-girəməyəsiniz. Bizə ev vermək istəmir bu adam. Başa düşün, bu qədər millət 28 ev qalmışıq beləcək. Hər ay bir cür yola salırlar. 28 ailədir. Bəli, 28 evdir. 28 evdir. Bizə verilən məlumat əsasında sizə verilən evlə dənə deyir. Deyirsiniz ki, mənə böyük. Yox, yox, xanım, xanım. Mənim 93 kvadrat öz evim olur. 20 kvadratda hökumət o Sərəncamda deyir ki, 20 kvadrat artıq əlavə verilməlidir. Bu mənə deyir 111 kvadrat. O da mənə onu verir, yazıb müqavilədə. Amma deyir. Vermir. İndi verir. İndi bu evi göstərir mənə. Bu ev də tikilib elə bir ki, yekə kvadrat 152 kvadrat evdir. Mənə deyir ki, bu ev 152-dir. Mən sənə onu böləcəyəm, amma sənin balkon düşməyəcək. Bu evi yaralayır, qoyur ora. Mənə lazım deyil, artıq mənə versin. Mənim 111-imi sən tikeydin, normal ev tikeydin orada, balkonunu, evi. Hökumət ev balkonsuz ev olar. O yalan deyir, onu da yalan deyir ki, yəni ki, biz deyək ki, bizə vermir də bu ev. Bir də ki, məsəl üçün, orada bizdə elə sakinlər var ki, bizdə məsəl üçün çox sayılır da. Çox sayılır. Amma 50 kvadrat olan evlər var, 60 kvadrat olan evlər var. Onları 100 kvadrat evi bölür iki yerə, iki ailə arasında. Birinə pəncərə düşür, birinə balkon düşmür, birinə xunə yəni, düşmür. Yəni belə bu cürünə ev verir. Yalandan da o yerə ev verirlər adama. Cəmaatdan video çəkir ki, bəs siz evdən razı deyilsiniz, qəbul eləmirsiniz. Biz veririk, qəbul eləmirsiniz. Amma biz qəbul edirik, biz bizə niyə sənət vermirsən? Bu məsələdə əsas günahkar kimi bilirsiniz? İcra hakimiyyəti, şirkət icraçısı, bəli, bütün qurumlar burada yəni birdilər. Birdilər ki, bizi göndərlər məhkəməyə. Bizi oradan kim götürürsə, mahalliyə. Bir dəsənə, bir dəsənə. Mikrofonla. Aha, ad soyadınızı deyin. Abbasova Leyla. Mən də qonşuların sözünə rəğmən. Yapışdırmayın. Mən də qonşuların sözünə rəğmən, yəni ki, neçə illərdir biz də tikinti şirkətimlə bağladığımız müqavilə əsasında, həmin müqaviləyə əsasın bizə dedilər ki, yəni evlə təmin eləyəcək 3 il müqavilə bağlamışıq. Həmin bu 3 il müqavilə indi onu 6-7-ci ilə gedir.
Qardaş, mənim kirayə pulumu 3 il 3 ildir 3 ilin məsəl müqavilədə 3 ildir. Ancaq bizə ev kirayəsini də hələ pulunu hardasa 1 il 7 aydır vermir. Səbəb nədir, niyə vermir? Yoldaşım günəmuz işləyən insandır. Yəni ki, özümdə 3 dənə tələbəm var. Yəni ki, indiki zamanda mən necə eləyim, nə tər eləyim ki, ev kirayəsini mən onu zorla, yəni ailəmin boğazından kəsib, nəyə görə mən öz evimdən çıxmış bir halda, kirayə pulunu mənə ödəyən bir halda, indi mən kirayə pulunu mənə vermir. Əsas bir bu. İkinci də qalanda, dəfələrlə mən ofisinə getmişəm, Elvin müəllimin, oradan dəfələrlə getmişəm, orada bizi qarşılamayıblar. Yəni, zəng eləmişəm, telefonuma götürüb, haraya istəyirsən zəng eləyənlə, bizə heç kim heç nə deyə bilməz. Kimə deyirsiniz deyin, yəni ki, biz öz işimizi özümüz bilirik. Demişəm, mən sözümü deyirəm. Demişəm, prezident aparatına gedəcəm, Mirvan xanıma deyəcəm. Yəni, adiyyəti qurumlar mənim səsimi eşitsin. Yəni, ümumiyyətcə mənim yox, ümumiyyət bu qonşuların səsini eşitsin. Hamı bir parça çörəyinin dalınca gedib bu dəqiqə. Hamı iş dalınca qalır. Yəni ki, burada kütlə çox olardı hər evdən. Yəni iş elə gətirib ki, hamı gələ bilmir. Nümayişdə burada iştirak edə bilmir. Üzürü səbəblərdən. Cəmaat bir parça çörəyinin dalınca gedir. Qardaş, indi biz yaxşı Nazirlik Kabinetinin qarşısına gəlib ona görə çıxış edirik ki, bizim haqlı səsimizi eşitsinlər. Biz oturduğumuz yerdə oturmuşduq rahat. Yəni ki, indi səbəb nədir ki, bizi evlə təmin eləmirlər. Öz haqlı evimizlə bizi təmin eləmirlər. Nə səbəb nədir? Gedirik, dəfələrlə zəng eləyirəm, dəfələrlə ofisinə yaxınlaşmışam. Hara istəyirsiniz gedin, biz heç kimdən qorxacaq yerimiz yoxdur. Bu nə deməkdir? Burada özbaşınalıqdırmı, yoxsa biz qıraqdan gəlmişikmi, yoxsa biz nə... Mən başım çıxmır bunların deməyindən, sözümdən. Yəni ki, bu xalqın başına bu oyunu açmaqla nə demək istəyirlər bunlar? Bizə həm də deyirlər ki, gedin, əgər kim gedib medialara müraciət eləsə, kim dedi ki, medialara... Çünki deyir, əsəbiyyəm, üç gözümün mən ifadə edə bilmirəm. Deyirlər kim gedib yəni, müraciət eləsə, kim çıxsa, yəni biləcək də həmin adamları, onları vəbşə incidəcək, bizə belə şantaj. Yəni ki, dər mediaya çıxsa, ictimailəşsə bu məsələ. Bizə deyiblər ki, yəni, kim elə eləyir, mən onları incidirəm, süründürürəm. Yəni, yəqin ki, biz çıxmışıq 4 ay bundan qabaq, ona görə bizi süründürürlər, yəni bizə belə cəza verirlər, sanırım. Kim deyib o söz sizə? Elvin müəllim. Adətən bu MTK-ların başında hansısa bir alqarx durur. Bu mahal MTK-nın əsl sahibi kimdir sizcə, bilmirsiniz? Bilmirəm. Bizim tanıdığımız, mən dəfələrlə Elvin müəllimin qəbulunda olmuşam. Elvin müəllimin sözü mənə bu olub ki, Elvin müəllimin sözü mənə bu olur ki, yəni ki, sizi narahat olmayın, evlə sizi təmin eləyəcək. Yəni, bu 3 il oldu, uca 7-ci ilə keçib qardaş. Elə belə deyil. Yəni, biz sokaqlarda nə vaxta qədər sürünəcək? Mənim öhdəmdə cavan 3 dənə uşaqlarım var. 3-ü də tələbədir. Mən uşaqlarımı, valla, mən yer tapa bilmirəm yatmağa, durmağa. Yəni, indiki zamanda, hansı vaxtdır ki, mən sokaqlarda, yəni, öz cibimdən kirayə verim də, haradasa 1-2 ilə yaxındır. Öz cibimdən mən kirayəmi verim, sokaqlarda sürünüm. Hazır öz evim idi də, yaşayırdım. Əgər sən onun öhdəsindən gələ bilmirdinsə, əgər bu xalqı bu yollara salıbsansa, nəyə, səbəb nədir ki? Səbəb nədir? Niyə bizi incidirlər? Əsas odur. Bax, prezidentim eşitsin, Mirvan xanım eşitsin. Mənim ailəmdə əsgər böyüdürəm. Mən ailəmdə sabahda 3 dənə tələbə böyüdürəm. Mən də xalqıma, mən də millətimə, mən də devlətimə ona görə çalışıram ki, qoy mən də səhər sözümü deməyə, yəni mənim də uzun dilim olsun. Yəni mənim də balalarım, yəni bu devlətdə yaşayırıq. Yəni bu nə deməkdir? Bizim səsimizə səs versinlər, bizə kömək darıq edilərsinlər, adiyyəti qurumlar. Çox xahiş edirəm. Xahiş edirəm ki, yəni ki, bizim səsimizə səs versinlər. Bunu demək istəyirəm. Gedə xarici konsulluğa gedə yollardan kömək edək. Biz çıxardaq da bu vətəndaşlıqdan evsiz adamıq da. Biz ara gedək. Bəli. Biz gedək xarici vətəndaş. Bizi götürsünlər. Sənətli kupçalı evi alırlar. İnanırsınız. Allaha əndir ki, o vəziyyətə gəlmişəm ki, az qalıram özümə. Qəst edirəm. Uşaq bezmişəm axı. Bu yaşayışdan bezmişəm. Mən nə qədər ki, yaxşı. Mən nə qədər var. Gedək xahiş edirəm. Mənim yaşadığım yerə baxaq. Görün mən hansı yaşayış yerdə yaşayıram. Onda görün ki, mən nələr çəkdiyimi siz öz gözlərinizin şahidi olarsınız. Axı, mən uşaqlarım valla oxuyab... Dəyməyin də. Uşaqlarım valla oxuyub, o dərslərini hazırlaşa bilmir. İlə iki sokaqlarda sürünür yer. Bu nə deməkdir?
Bu ne deməkdir? Mən əgər xalq, bu xalqın, bu dövlətin vətəndaşıyamsa, əgər xalq da o dövlət də məni seçməsə, bizə çıxıb deyirlər ki, bəs indi siz məsəl üçün müraciət edirsiniz, deyirlər ki, yalan deyirlər. Onlar hamısını biz onlara ev vermişik, evlə təmin eləmişik. Əgər elə deyirlərsə, sizə sübut təqdim eləsinlər, sənəd göstərsinlər ki, mən falan falan ailələrə burada iştirak edənlərə ev veriblər. Çıxsınlar, qaçıb bizəni çıxmırlar. Qaçıb bizəni desin, desin ki, hə, sübut eləsin ki, sübut eləsin ki, bizə ev veriblər. Çıxdıq binanın qabağına, gəlib çıxdılar, gəlib çıxma, gəlib gəlmə. Heç kim də gəlmədi. Da biz nə qədər belə gözəcəyik? Çıxaq gedək də. Bəli, qəbula gedək də. Çünki biz onun qərarını, ona görə də o biz bu məsələdə yardım göstərməlidir. Mən də elə qolar ki, biz niyə kömək etməliyik? Nəcəmizə Fər qızı. Oturmuşam evdə, gəlməyəm. Ev tikiblər, bu qazanıblar. Hə. Mən 7 dənə kirada 25 günə ziyanda. Yəni məhkəməyə də sürünməliyəm 2 il. Orada bir pul çəkməliyəm. Niyə görə bu qərar lazımdır? Bütün qərarını göstərməliyəm. İndi kanal şəkli çəkmişəm. Bax, mənlə bir evdə Naparusda müqavilə bağlamışam, dokumentlər, tutçalı evimdir. Təmiri qaydada remont eləyəcəklər, dedilər, bizə belə söz verdilər, amma əməl eləmədilər. Mən də möhtərəm prezidentə səslənirəm, o gözəl siyasətçidir, gözəl prezidentdir, dünyada tanınmış prezidentdir. Xahiş edirəm, artıq dərəcədə prezidentimizin bu şeydən xəbəri yoxdur, bu insanlardan xəbəri yoxdur, bizim prezidentimiz haqqımızlığa dözmür. Xahiş edirəm, prezidentimizə bu sözlər çatdırılsın. Mən birinci dəfə də kamera qarşına çıxıram, utanıram, utansın bizi bu vəziyyətə salanlar. Sizdən artıq dərəcədə xahiş edirəm, mən axşamdan buraya əsər keçirirəm. Bu nə deməkdir, mən dokument alını kimisə cibinin pulunu istəmirəm, kiməsə demirəm ki, evindən çıx evinizi mənə verin. Xahiş edirəm, artırıq tərzə bu şeyi, bu işi bizim prezident çatmış işsin. Bu müqavilə bağlamışam. Mahal MTK ilə müqavilə bağlamışam. Bir şəkil çəkilmişik bir yerdə, qanunlu, qaydalı, qaçalı. Elvin bu deyilir, bu mahal MTK-nın özünüzdə qorusu bununla bir yerdə şəkil də çəkdim. Mənim qıpçalı. Dokumentli, təmirli qaydada yerindən ev verməklə, bax, bu müqaviləm 3 ildən gəlib 7 ilə çıxıb. 7 il olacaq bir 5-6 aydan sonra. Bu nə qədər doğrudur? Mən bunu yenə də deyirəm ki, bizim prezidentimiz bu haqsızlığa dözməz. Bu şəxsiz işin prezidentimizin qulağından çatır. Bizim prezidentimiz dünya lideriniz, siyasətçidir. Prezidentimizin adından istifadə edirlər, prezident layihəsi edir. Prezidentin adına bu qədər qara yapmaq olar. Yox. Prezidentin adına bu qədər qara yapmaq olmaz. Elvin cəzalanmalıdır. Prezident eşitsə onlar üçün minusdur. Hamısını işdən azad eləməlidir. Bunları da cəzalandırmalıdır. Mən bu qədər. Mənim evim eşitsindən xahiş edirəm. Hansı söz söhbət olmasın. Haqlı ev istəyirəm. İstəmirəm. Sağ olun sizdə çəkinizə Sarı və məsihli müşahidə edilir, çünki yəni ki, sabit şəkildə, yəni maraqlığa əsas yoxdur. Sizə hansı problemdir? Yəni, ləyək ki, konkret problem var. Nasıl üçün 6 lət təqsinsi. У нас семья была из 10 человек. За это время мы уже двоих похоронили, а квартиры нам так и не дали. Каждый месяц мы звоним, выпрашиваем фирайер-клу. Они могут дать, могут и не дать. Зато по 3 месяца задолженность бывает. И то же самое, как у всех. Идите куда хотите, жалуйтесь куда, кому хотите. Я никого не боюсь. Вам дали квартиру? Нет. Нам деньги? Нам... Что? Вам компенсацию? Дали? Нет, компенсацию нам не дали. У нас Азнефть. Зона, где сумма 3504 за квадрат. Они нам предлагают 1500-1800. У нас окна были на Байрах Мейданы. Нам 10 человек, семья. Мы как будем эту компенсацию? Что будем покупать? Если... В общем, уже мне ж не хватает. Так что вот так. Показали квартиру, потом говорят, подписывайте документы. Мы говорим, что пропишите, на каком этаже у нас будет квартира, сколько квадратов. Они говорят, мы еще думаем, может быть, не на 5-м этаже, может быть, на 3-м этаже, может быть, не эта квартира, может быть, другая квартира. И вот так вот все соседи одно и то же. У всех соседей одно и то же. Kira pulunu soruşun. Mən bir şey soruşum. Sizə ümumiyyətlə məhkəməyə verimi haqqında deyilibsə, ümumiyyətlə məhkəməyə müraciət edən olub. Olur, olan olur. Özünüzü təqdim edin. Qəhrəmanova Səma Əskəndər təsir. MTK-nın bizə verdiyi
dokumentleri mən 7 ildir bizi kirayə göndəriblər. 7 ildir. O dərdən ki bizi bu evdən çıxartdılar öz evimizdən. Gətirdilər buldozeri söykədilər evin divarına. Dedilər ki çıxırsız çıxın. Çıxmırsız vurub sökəcək. Qonşunun evini söktü. Bir divarını söktü. Onda sözüm yox. Yaxşı. Biz siz həmin vaxtda arası müraciət eləmişdik. Yəni biz evimizdən zorla çıxarırlar. Dedi ki Mehriban xanımın deyir layihəsi üzrə biz sizi çıxardırıq burdan. Döşdü deyir. Ümumiyyətlə 10 gün ərzində çıxmalısınız. Çıxartdılar, sözüm onda yox, çıxartdılar. Kirayə pulunu da əvvəl vermirdilər, indi verirlər. Amma 7 ildir biz kirayədə qalırıq. İnan Allah, 1-2 ay bundan qabaq çağırmışdı, dedi ki, ev verəcək sizə. Apardı bizi göstərdi, oğlumla getdi. 50 kvadrat mənə ev verir, 50 kvadrat gör. Yalandan getirib, aparatı çəkib ora, deyir ki, 50 kvadrat. Orada Allah qədər. Heç 40 kvadrat yoxdur. Mənim 180 kvadrat evim vardı. 50 kvadrat nəyə görə verirsən? Heç orada 50 də yoxdur. İki ev girdim. Deməli, bir ev idi, onu bölmüş diyarı. Dedi ki, buranı sizə verəcək, oranı da başqa adama. Orada heç deyirəm ki, 40 kvadrat yoxdur. Mehriban xanıma, qurban olum ona. Bax, şükür, vermişəm Mehriban xanıma. Baxın, 7 ildir bu problem var, düzdürmə. 7 ildir. Yəni, indi nə etməyi düşünürsünüz bundan sonra bu problem? Problemi valla, xayiş eləyirik, çox xayiş eləyirik. Bizim bu işimizə baxsınlar. Artıq dərəcədə. Baxın, dokumentlər var, hamısı buradadır. Mehriban xanıma, İlham Əliyevə, prokuraturaya yazmışam. Hər yerə yazmışam. Cavabları nədir? Cavabları icraya göndərilir. İcraya göndərilir, icra da deyir ki, verin məhkəməyə. Mən nəyə görə məhkəməyə verməliyəm? Düşünürsünüz mü radiyyətə verməliyəm? Məhkəməyə yox, nəyə görə məhkəməyə verir? Lazımdır, özü versin mənə məhkəmə. Mən həm kvadratımı kəsir, həm də ki, deyir, getkinə deyir, nə deyir, məhkəməyə verir. Nəyə görə? Bunu həll elə tutarsın, getsin də. Bizim yanımızda neçə dənə bina tikildi, bizim binanın üstündə. Hamısı verildi. Bir dənə bizim binadır qalıb, mənim başım çıxmış. Satmışsan, bina satmışsan. Başqa yerdə vermişsin. Həmin binalar da mahalim. Yox, başqa şirkətlərdə. Amma diktilər, 4 ilə, 5 ilə, 5 ilə çəkmədi hamısını. Biz 7 ildə ilə bir yerdə dayanmışıq. Pulun yoxdur, tikmədə deyələr adım. Valla, da, ya da. Qardaq, çəkmirəm, sən imza qışı edirəm. Hoşuma gəlmişsin. İndi şikayətçi vətəndaşları Nazirlər Kabinetinin qəbul şöbəsinə dəvət edirlər. Yəni məsələnin araşdırılmasını söz verirlər. Uzatsalar yine müşteri müracaat edilirse geçirdi. Aynen kesinlikle.